Zaqatalanın fındıq bağlarında iyul ayından başlanan fındıq yığımı davam edir. Müxtəlif sort fındıq yetişən bağlarda tez yetişən sortlar artıq yığılıb. Bağ sahiblərinin üstünlük verdiyi atababa sort fındığın yığımı isə davam edir. Hazırda bağlarda əsasən ikinci yığım aparılır. Bu il isə məhsuldarlığın nisbətən aşağı olmasına baxmayaraq yeni bara düşmüş bağların hesabına cari ildə 15 min tondan artıq fındıq yığılması proqnozlaşdırılır. Bu barədə bağ sahibi Muxtar Qurbanovun öz dilindən eşidək. Qurbanov Muxtar Əhmədoğlu, bağ sahibiyəm. Mənim bağım 2 hektar 40 sotdur həcmi. Deməli fındıq yığımına deməli bağımda 15 sort, 15 növdən çox artıq deməli fındıq mövcuddur. Yəni elə ki yay fındıqlarından başlayırıq, iyul ayının 15-dən fındıq yığımına başlayırıq ta oktyabr ayının ortalarına qədər. Deməli ardıcıllıqla yetişdikcə fındıqları növ-növ deməli onların altını çalırıq, deməli onları yığırıq. Deməli oynan şey edirik. Deməli bu il deməli məhsula gələndə məhsul deməli keçən ilə görə çox zəifdir bu il. Deməli bunu hava şərtlərinə görə deyən, fındığın özünə görə də, ağacların yaşlı olmağına görə də, deməli vaxtı-vaxtında aqrotexniki qaydalarda onlar istifadə olunmamaqdan görə deməli fındıq bu il biraz zəif oldu. Deməli qiymət bu il keçən ilə nisbətən artıq oldu. Ona görə də deməli keçən ilin deməli olan məhsuldarlığı bu il deməli qiymət özünü doğrultdu. Deməli qiymət bizə sərf eləyir deməli bu ili. Neçə idi təxminən? Deməli fındığın qiymətləri deməli 3 manat 50 qəpikdən 4 manata qədər bu dəqiqənin özündə fındıq təhvil veririk biz. Fındığın deməli növünə baxaraq, fındığın yaxşılığına, pisliyinə baxaraq deməli bu cürə deməli təhvil veririk fındığı.